Xanımlar və cənablar, efirdə 61 verilişidir. Bugün bizimlə oynayan tələbələr Azərbaycan Memarlıq və İnşaat Universitetindən Nail Qasımzadə, Azərbaycan Turizm və Menecment Universitetindən Yusif Mahmudov və Bakı Ali Neft Məktəbindən İbrahim Ramazanzadə. Verilişin aparıcısı Nərmin Knyazi salamlayırıq. Salam, hörmətli tamaşaçılar. İctimai televiziyanın efirində hər birinizi xoş gördük. Elm və Təhsil Nazirliyinin dəstəyi ilə 61 izləyirsiniz. Bu mövsüm bizim yarışmacılarımız tələbələrdir və biz artıq 8 seçim oyununu geridə qoymuşuq. Bugün sonuncu, 9-cu seçim oyunu oynanılacaq və daha sonra irəliyən həftələrdə əsas hissə 1/3 final, yəni böyük finalın finalçılarını seçəcəyik. Böyük finalda isə məhz bir tələbə 5000 manat pul mükafatı qazanacaq. Bugünkü oyunun isə qaydaları eyni, dəyişməz olaraq qalır. 2 raund oynayırıq, sonda final raundunda 61-ci cavabı səsləndirirəm və beləliklə günün qalibini müəyyənləşdiririk. Gəlin, başlayaq. İlk raund və altın mövzumuz. Qara mövzu. Atlar. Sürücülük mövzusu. İnisiallar. İnisialları açmalı olacaqsınız. Qəzetlər və jurnallar. De gəlsin, de ilə başlayan sözləri eşidərik. Nail, seçim edin. De gəlsin, 50. Məqlub olanın öz sazını qalibə verdiyi aşıq yarışı. Yusif. Deyişmələdir. Doğrudur. De gəlsin, 40. Yıxılana balta çalan çox olar. İki qoçun başı bir qazanda qaynamaz. Doğru sözdən xəta gəlməz. İbrahim. Deyim, nədir? Sadaladığım deyimlərdir. Xalq deyimləri doğrudur. De gəlsin 30. Söz söhbət. Yusif. Dedikodu nədir? Odu. Atlar 50. Hava şarlarında gəzə biləcəyimiz Türkiyə regionu. Ehtimal ki, regionun qədim adı Hu-Apadahyu. Gözəl atlar diyarı mənasını verir. Nail. Kapadokya nədir? Hu-Apadahyu, indiki Kapadokyadır, bəlim. Devam edək. İnisiallar 50. Bəstələri arasında həmçinin Səmərqənd naxışları olan VM. Yusif. Vaqif Mustafazadə kimdir? Doğrudur. Atlar 40. Aleksandr Dümanın əsərin əvvəlində öz atını 3 EQ-yə satan qəhrəmanı. Artıq yaşlanmış atını Parisə gələn Şarl Dartanyan satır. Devam edək. Qara mövzu 50. Başçısı Cahan Şahın həqiqi təxəllüsü ilə şeirlər yazdığı dövlət. Nail. Qara qoyunlular dövləti nədir? Cahan Şah Qara qoyunlu dövlətinin başçısı idi. Doğrudur. Sürücülük mövzusu 30. Nail. Bu oyunun ilk günün fürsəti sizin qarşınıza çıxdı. 100 xalınız var. 100 xalından, Vabank. Əla. Diqqətli olun, günün fürsətinin cavabını sizin üçün səsləndirirəm. Meri Pakistanlı avtobus sürücüsü Əmənullah xanın oğlu Sadiq olan paytaxt. İslamabad nədir? Deyil, Sadiq xan Londonun meridir. Təəssüf. Devam edək. Sürücülü mövzusu 20. Sürücünü yaşıl dalğa və küçədə sürətli keçidlə təmin edə biləcək qurğu və ya dayanmalar ilə əzab verə bilər. Nail. İşıqfor nədir? Yaşıl dalğa hərəkət zamanı bütün işıqforlarda yaşılın yanmasıdır. Doğrudur. Sürücülü mövzusu 40. Göy radarların siqnalını əks etdirə bilən köhnəlmiş informasiya daşıyıcıları. Bu səbəbdən sürücülər onları avtomobilin ön şüşəsinə bərkidirlər. İbrahim. CD nədir? Belə yanlış inanc CD diskləri ilə bağlı idi. Bəli. Qara mövzu 40. İşğal olunmuş ərazilərdə olduğuna görə bizim Hind tərəfindən qara siyahıya salınmış opera müğənnisi. Vergidən yayındığına görə də İspaniyada mühakimə olunmuşdu. Monserrat Kabale kimdir?
haqlıydı. Dəcəlsin 20. Qədim Yunan tanrısı Apollonun çevrilə bildiyi heyvan. Yusuf. Delfin nədir? Doğrudur. Atlar 30. Gerbindəki balaca təkərin budizm ifadə etdiyi Asiya ölkəsi. Təkərdən başqa orada at da var. Nail. Hindistan nədir? Xeyr. Yusuf. Şri Lanka nədir? Deyil. Atlı budistlər Moğolistanda yaşayırlar. Devam edək. Qara mövzu 30. Adı ərəbcə Zinc Əlbər, yəni qara insanlar ölkəsi sözündən yaranmış ada. Yusuf. Bəhreyn nədir? Xeyr. İbrahim. Zanzibar nədir? Odu İbrahim. Qara mövzu 20. Sərxoş edən növü Uyğurlar tərəfindən qara adlandırılan ənənəvi içki. Baxmayaraq ki, ağdır. Nail. Kumus nədir? Doğrudur. Qımızdan söhbət gedir. Qəzetlər və jurnallar 50. 1952-ci ildə İranın baş naziri Məhəmməd Müsəddiqi İran neft sənayesini milliləşdirdiyinə görə ilin adamı elan edən jurnal. İbrahim. Times nədir? Deyil. Time jurnalı nədir? Doğrudur Nail. İndiyədək ilin adamını seçən Time jurnalına söhbət gedirdi. İnisiyallar 40. Dur ayağa, vətəndir. Ağlama, Təbrizim, ağlama deyə yazmış NK. Bu misraları Nüsrət Kəsəməli yazmışdı. Qəzetlər və jurnallar 40. Ölkəmizdə Elmi Hüquq jurnalı yarım başlığı altında dərc edilən adı 5 hərfli olan jurnal. Jurnal Qanun adlanır. Qəzetlər və jurnallar 30. SSR Müdafiə Nazirliyinin qəzetinin adı olan simvol. Rəngi də deməyi unutmayın. Nail. Qırmızı oraq nədir? Deyil. Yusuf. Qırmızı ulduz nədir? Odur Yusuf. İnisiyallar 30. İmtihana hazırlıq rəsmini çəkmiş VS. Nail. Vəziyə Səmədova kimdir? Doğrudur. Sürücü mövzu 50. Sürücüyə yalnız bir ayağını istifadə etməyə imkan verən qutu. Yusuf. Mühərrik qutusu nədir? Xeyr. Sürücü avtomat sürət qutulu avtomobilin bir ayaqla idarə edə bilər. İnisiyalları 20. Ona doğma olan Neftçi Futbol Klubunun 2 il baş məşqçisi işləmiş AB. Nail. Anatoli Banişevski kimdir? 1981-ci ildə 1983-cü ilədək Neftçinin baş məşqçisi olub. Doğrudur. Devam edək. Atlar 20. Özbək tapmacasında qatlanmış quyruğa malik dişləyən at adlandırılan təhlükəli həşarat. İbrahim. Əqrəb nədir? Bu tapmaca qatlanmış zəhərli quyruğa malik olan əqrəb barəsindədir. Bəlim. Atlar 10. Atlı sözünün 6 hərfli sinonimi. İbrahim. Süvari nədir? Doğrudur. İnisiyallar 10. 1917-ci ildə İslam mədəniyyət abidələrini qoruyan cəmiyyəti yaratmış ZE. Yusuf. Zivərbəy Əhmədbəyov kimdir? Görkəmli memar və ictimai xadim olan bəli Zivərbəy Əhmədbəyovdan söhbət gedirdi. Davam edək. Qəzetlər və jurnallar 20. 105 il öncə Kansas qəzetindən təxəyyül və orijinal ideyalar yoxluğu səbəbi ilə qovulan multiplikator. Walt Disney Yusuf. Kimdir? Doğrudur. Sonra məlum oldu ki, Walt Disney'in əslində çoxlu ideyalar var imiş. Davam edək. Dəcəlsin o. İki söz arasında qoyulan kiçik xət. Nail. Defis nədir? Doğrudur. Vaxt bitdi. İlk raundu sonlandırdıq. Gərgin oyun gedir. Gəlin xallara nəzər yetirək. İbrahim, 90 xalınız var. Nail, sizin də rəqibiniz kimi 90 xalınız var.
Yusif 100 xalla ilk raundu bitirirsiniz. Amma bu elə son deyil, bilirsiniz ki, əsas məsələ, nəticə ikinci raundu demək olar ki, həll olur. Odur ki, qısa fasilədən sonra ikinci raundu görüşəcəyik. Televiziyanın efirində Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinin təşəbbüsü, eləcə də dəstəyi ilə 61-i izləyirsiniz. Bugün sonuncu seçim oyununun ikinci raundundayıq və ikinci raundu oynamağa başlamamışdan əvvəl gəlin bizim iştirakçılarımızı daha yaxından tanıyaq. İbrahim, xoş gördük. Xoş gördük. Necə hiss edir sözünüzü? Necə gedir oyun sizcə? Yaxşı gedir, hələ ki. Gəlməmişdən əvvəl gözlənti nə idi? Valla, heç ucuzamı düşünmürdüm bu kəndi. Yəni, bu xal yığacağımı. Aha, bu xal yığacağımı deyəndə daha çox onu düşünürüz, yoxsa? Yox, daha azın əslində. Amma yaxşı gedir məncə. Rəqibləriniz də yetərə qədər güclüdür, siz də yaxşı mübarizə aparırsınız. İlk dəfə də oynayırsınız. Bəli. İlk dəfəyə görə əla göstəricidir, hətta belə düşünürəm. Gəlin, biraz sizi tanıyaq. Siz gələcəkdə öz şirkətinizi yaratmaq istəyirsiniz. Bəli. Hansı istiqamətdədir bu şirkət? Necə bir şirkət düşünürsünüz? Mən özüm kompüter mühəndisliyi ixtisasındayım. Süni intellektlə bağlı bir şirkət yaratmaq istəyirdim Azərbaycanda süni intellektlə bağlı bir şirkət yaratmaq istəyirsiniz. Əla. Hə. Təxmin neçə ilə düşünürsünüz bunu? O, bilmirəm, yəqin ki, 5-10 ilə ən az. Yaxşı, əgər qalib olsanız bəs, məbləğ hara xərcləməyi düşünürsünüz? Heç düşünməmişdim burcanın üçün. Belə düşünməyə getsəniz, yaxşı hələ ki davam edirsiniz. İbrahim, uğurlar sizə. Sağ olun. Yusif, xoş gördük. Xoş gördük. Belə təmkinli oyun nümayiş etdirirsiniz. Çalışıram. Necə gedir sizcə? İstədiyiniz nəticəni ala bilirsiniz, yoxsa biraz çətinlik? O qədər pis deyil, amma biraz düymə ilə olan problemlərimi aradan qaldıra bilsəm daha yaxşı olar. Aha. İkinci raundu düşünürük ki, bu həll olar. İnşallah. 666 bal yığmışsınız, repetitor yanına getməmişsiniz, hazırlaşmamışsınız, ancaq özünüz, hətta 4 il məktəbə fasilələrlə getmişsiniz. Səhətimdə son 4 ildən gedir, düzdür, məktəbi bitirməyiniz. İlk 4 ildən. İlk 4 ildən. İbtidai sinifdən. Yaxşı, repetitor hazırlaşan tələbələrə, şagirdlərə nə tövsiyə eləyərdiniz ümumiyyətlə? Çox oxusunlar. Yəni, oxusunlar, diqqətlərini başqa yerə verməsinlər. Universitetə girmək istəyirlərsə, yəni lazım olan materialı sadəcə oxusunlar və girsinlər. Hər şey insanın yanı öz əlindədir demək istəyirsiniz. Gələcək bəs məqsədlərdə nələr var? Gələcəkdəki məqsədlərdə özüm mehmanxana biznesində çalışıram və gələcəkdəki məqsədlərdə təbii ki, ölkədə və ya ölkədən xaricdə yetərincə tanınmış böyük franchising otel şəbəkələrinin birində GM vəzifəsində işləmək. Aha. Uğurlar sizə, Yusif. Çox sağ olun, təşəkkürlər. Nail, xoş gördük. Xoş gördük. Necəsiz? Yaxşıyam, siz necəsiz? Mən də yaxşıyam. Belə görürəm, arada xal qalxır, sonra təzdən nəsə baş verir, gərginlik, üz ifadələrində də hər şey hiss olunur. Düzdür. Həyəcanlısınız? Əslində yox, həyəcanlı deyiləm. Əslində həyəcanlı deyil, rəqibləriniz də güclüdür. Hə. Yəni, bəli. Nə vaxt olmuşsunuz Misirdə? Keçən il olmuşam. Şarmla Şeyxdə? Bəli, bəli. Orada sizi təəccübləndirən bir yerdə olmuşsunuz, istəyirəm bu barədə danışasınız. Bəli, Qırmızı Dənizdə toxumuza bəlkə də yəni, tanış olan bir yerdir. Yəqin sosial şəbəkələrdə şəklini görmüşük. Bu, orada dənizin bir hissəsi var. Yəni, iki su bir-birinə qarışmır da, müxtəlif rəngdə olan. Yəni, kifayə qədər maraqlı mənzərə alınır. Həmin ərazi, yəni həmin suyun həmin hissəsi mənə daha çox maraqlı gəlmişdi. Turla səhv etmirəm, sonra aparırlar. Bəli, bəli, turla. Yayda çox adamın üst tutduğu yerlərdən biridir, istiqamətlərdən. Başqa yeri gəzmək şansınız oldu mu Misirdə? Qahirəni gəzdim, Qahirə də gözəldir kifayə qədər. Yəni, tarixi bir yerdir bildiyimiz kimi. Bu qədər Qahirə var əsir. Yox, Qahirədə yəni maraqlı mıdır? Qahirədə işlə, piramidalarda elə belə tikir. Piramidalar açıq çox xoşlamadım biraz. Yəni, mən maraqsız gəldi. Muzey var idi orada, muzey daha maraqlıdır məncə. Misir muzeyindən söhbət gedir. Qahirənin milli tarix muzeyi gedir deyəsən. Bu, köçürülüb piramidaların yaxınlığında tikilirdi çünki, yoxsa əvvəlki... Yox, hələ köçürülməyib, tam yaxın deyilə, hələ ki, əvvəlki yerindədir. Amma orada da maraqlı, yəni Bu daha maraqlı gəlmişdi. Səyahətə pul xərcləyənsiz? Bəli. 5000-i qazansız hara gedəcək?
Böyük ihtimal Yunanistan üst tutmaq istəyirəm. Ha, əla, maraqlıdır. Daha sonra yenə gələrsiz danışarıq Yunanistan barəsində də. Uğurlar sizə nail. Əziz iştirakçılar, hörmətli tamaşaçılar, ikinci raunddayıq. İkinci raundda bildiyimiz kimi bizim cavabların dəyəri iki qat artıb, yəni nəticələr hər an dəyişə bilir. Raundun mövzuları isə belədir. İdman növləri, yarım mövzu, dillər mövzusunda oynayacaq. Eposlar və miflər, nədən hazırlanıb və amonimlər. Yazılışı eyni, amma iki mənası olan söz eşidərik. İlk raundda Nail'dən başladığımız üçün, hal-hazırda da hər ikisinin eyni xal olduğuna görə, İbrahim, gəlin sizdən başlayaq. Buyurun. Homonimlər 20. Həm qədim Misir tanrısı, həm də böyük tenisdə maçın bir hissəsi. İbrahim. Set kimdir? Doğrudur. Homonimlər 40. Həm şeirlər külliyyatı, həm də uzanmaq üçün taxt. Nail, çox həyəcanlandınız, hə? Narahat olmayın, siz cavab verəcəksiniz. Divan nədir? Doğrudur, hər ikisi divan adlanır. Eposlar və miflər 100. Trabzon şəhzadəsi Selcan xatını almaq üçün Quduz Aslana qalib gələn Oğuz eposu qəhrəmanı. Qan Turalı kimdir? Devam edək. Nədən hazırlanıb 100? Azad qadın heykəlinin indiki variantının hazırlanması üçün Fuad Əbdürrəhmanovun istifadə etdiyi xəritə. Birinci variant gipsdən idi. Heykəlin ikinci variantı tunçdan hazırlanıb. Devam edək. İdman növləri 100. Triatlonun qaçış, xizək yürüşü və velo yürüşdən ibarət olan növü. Nail. Biatlon nədir? Deyil. Xizək ilə qaçış ancaq qış triatlonunda ola bilər. Devam edək. Dillər 100. Zebranın pundamilla, yəni hərfi mənada zolaqlı uzun qulaq adlandığı Afrika dili. Zebraya suahili dilində danışanlar zolaqlı uzun qulaq deyirlər. Devam edək. Eposlar və miflər 80. Siklopa adının heç kim olduğunu deyən qədim Yunan əsatiri qəhrəmanı. Nail. Odissey kimdir? Doğrudur. Eposlar və miflər 60. Şərəfinə Finlandiyanın Tampere şəhərində Kaleva kilsəsi tikilmiş epos. Nail. Kalevala nədir? Doğrudur, Kaleva kilsəsi finlərə Kalevala barədə xatırladır. Doğrudur. Devam edək. Nədən hazırlanıb 80? Vaxtı ilə Hindən qaçış cizgi filminin çəkilişləri üçün 3 tondan çox sərf edilən material. Nail. Plamaster nədir? Yox. Yusif. Plastrin nədir? Səhnədən də görünür ki, bəli, film plastrindən hazırlanıb. Devam edək. Amonimlər 60. Həm material, həm də hissə. Material da, hissə də parçadır. Amonimlər 80. Həm yastı, yonulmuş daş, həm də qızartma üçün yararlı qab. Nail. Tava nədir? Doğrudur. Yarım mövzu 100. Janrı faciəvi komediya kimi göstərilən 1996-cı ilin televiziya tamaşası. Yusif. Yarımştat nədir? Rollarda Yaşar Nuri, Afaq Bəşir qızı və digər gözəl aktyorlarımız olan Yarımştat kino tamaşasından söhbət gedirdi. Doğrudur. Yarım mövzu 80. Şərti işarəsini gördüyünüz radioaktiv elementlərin zaman dövrü. Yarım parçalanma dövrü. Dillər 20. Mənasını anlamaq üçün məşhur Bessame Mucho mahnısını tərcümə etməli olacağınız dil. İtalyan dili nədir? Deyil. Meksikalı Consuela Velasquez mahnını İspan dilində yazmışdı. Devam edək. Eposlar və miflər 20. German mifologiyasındakı kobold cırtdanlarının şərəfinə adlandırılmış kimyəvi element. Nail. Kobalt nədir? Doğrudur.
Dillər 80. Nail, ikinci raundda günün fürsəti ilə qarşı-qarşıyasınız. Bilmirəm, ilk raunddakı kimi risk eləyəcəksiniz, yoxsa yox? Olsun, 90. 90? Hı-hı. 100 olsun. Yaxşı, 100 xal günün fürsətinin cavabını sizin üçün səsləndirirəm. Diqqətli olun. Hərbi əsirin dindirilməsinin onun dilində aparılmasını tələb edən konvensiya. Cenevrə konvensiyası nədir? Bunu döyüşən tərəflərdən Cenevrə konvensiyası tələb edir. Doğrudur, Nail. Yenə də geriyə düşdü. İdman növləri 80. 1904-cü ilin olimpiya oyunlarında qadınlar arasında nümunə döyüşü keçirilən idman növü. Amma olimpiyadada boks rəsmən ancaq 2012-ci ildə peyda oldu. Nədən hazırlanıb batmış? Qədim misirlilərin diş tozuna, bizim isə çaya əlavə etdiyimiz bitki. Yusif. Kəkliyotu nədir? Heç kimin ağlına gəlmədi deyəsən. Nanə. Diş pastasına indi də əlavə olunur. Davam eləyək. Yarım mövzu atmış. Hayır. Aha. Olsun, yenə 100. Yenə 100? Yenə 100, yenə 100. Çox belə yox. Lazım deyil diskrimi. Yaxşı. 100 xallıq günün fürsətinin cavabını sizin üçün səsləndirirəm. Qaz A, Sovet yük avtomobilinin daşıya biləcəyi yükün tonla miqdarı. Sovet İttifaqında onu palutork adlandırırdılar. Yarım ton nədir? Deyil, bir yarım ton nədir? Olmalıydı. Təəssüf. Davam edək. İdman növləri 60. 4 zərbə səhvinin qeydə alına biləcəyi idman növü. Blok toxunuş kimi sayılmır. Voleybol nədir? Dillər 60. Mükəmməl öyrənilməsi miftah əl-ülm, yəni biliklərin açarı hesab olunan dil. Yusif. Ərəb dili nədir? Odur, Yusif. Eposlar və miflər 40. Başını təhsil alanların mifik hamisi, induist tanrısı Ganeşaya bəxş edən nəhəng heyvan. Yusif. Fil nədir? Doğrudur. İdman növləri 40. Qaçışdan hərəkətin dayaqsız fazasının olmaması ilə fərqlənən yürüş. Nail? Marafon nədir? Deyil. İdman yürüşü nədir? Davam eləyək. İdman növləri 20. Əsas elementləri 150 il əvvəl Badminton House sarayında meydana gəlmiş idman növü. Nail? Badminton nədir? Odur. Amonimlər 100. Həm vakumda sükunətdə olan yüklərin qarşılıqlı təsir qüvvəsi qanunu kəşf etmiş fizik, həm də zərgərlik bəzəyi. Charles Clon'un soyadı zərgərlik bəzəyinin amonimidir. Nədən hazırlanıb 40? Jules Verne'in qəhrəmanı Kapitan Nemo'nun özünə siqar hazırladığı dəniz bitkiləri. Yusif. Dəniz yosun nədir? Doğrudur, dənizaltı gəmisinə sahib olan Nemo siqarları yosunlardan düzəldirdi. Yarım mövzu 20. Kırım. Yusif. Yarmada nədir? Doğrudur. Nədən hazırlanıb 20? Material. Ondan düzəldilən təyyarənin uçma rekord məsafəsi 88 metrdən azca çoxdur. Kağız nədir? Yusif, doğrudur. Bu məsafəyə kağızdan düzəldilmiş təyyarə uçub. Dillər 40. Əbu Mənsur Hərəvinin alim Əbdülxaliq Axundov tərəfindən tərcümə edilən 11-ci əsrə aid tibb əsərinin dili. Yusif. Fars dili nədir? Odur, Yusif. Yarım mövzu 40. Ənənəvi Bakı marafonu üçün daha dəqiq təyin. Bayraq meydanından Olimpiya stadionuna qədər məsafə cəmi 21 kilometrdir. İbrahim. Yarım marafon nədir? Doğrudur. Beləliklə, ikinci raundu da geridə qoyduq.
xalarınıza nəzər yetiririk. İbrahim, 150 xalınız var. Nail, sizin də rəqibiniz kimi 150 xalınız var. Yusif, sizin isə 440 xalınız var. Beləliklə, keçid alırıq final raunduna. Final raundunda oynayacağımız mövzu belədir. Tədbirlər mövzusu. Qısa fasilə elan edəcəm. Bu fasilə ərzində hansı xallarla gediş edirsiniz, bunu müəyyənləşdirəcəksiniz. Beləliklə, final raundunda görüşərik. Hörmətli tamaşaçılar, bugünkü və sonuncu seçim oyununun final mərhələsindəyik və bugün təyin eləyəcəyik ki, 3-də 1 finala hansı iştirakçı çıxır? Beləliklə, mən final raundunda oynayacağımız mövzunu elan etmişdim, tədbirlər mövzusunda oynayırıq. Siz isə gediş edəcəyiniz xalları müəyyənləşdirdiniz. Gəlin, raundun cavabı ilə tanış olaq. Planetlərin bir xətt üzrə düzülərək təşkil etdikləri təntənəli tədbir 30 saniyəniz var. Vaxt bitdi. Gəlin versiyalarla tanış olaq. İbrahim, sizdən başlayaq, sizin versiyanı görək. Tutulma yanlışdı. Hansı xalın gediş etmişdiniz, İbrahim? 150 xalla, 0 xalın oyunu tamamlayırsınız. Nail, sizin versiyanı görək. Bəli, bu hadisəyə planetlərin paradı deyilir. Hansı xalla gediş etmişdiniz? 150 xalla, 300 xalla oyunu tamamlayırsınız və keçid alırıq Yusifin cavabına. Yusif, sizin versiyanı görək. Planetlərin paradı doğrudur. Gediş etdiyiniz xal 4 xalla gediş etmişdiniz. Bu deməkdir ki, 444 xalla. Bugünkü oyunun qalibisisiniz. Yusif, sizi təbrik edirəm. Buyurun mərkəzə. Salam bir daha. Aleyküm, salam bir artıq daha. Artıq həyəcan yoxdur, daha rahatdır yox, hər şey. Yox, yoxdur. Sonuncu, əsas həyəcan qabaqdadır. Əsas həyəcan qabaqdadır, təbii ki. Və sonuncu seçim oyununun qalibi siz oldunuz. 3-də 1 finaldasınız artıq. Növbəti həftədən oyunlar başlayır. Yaxşı olar. Necə hiss edirsiniz özünüzü? Yaxşı hiss edirəm, ümid varam, yarım finaldan sonra daha yaxşı hiss edeyim. Finalda da lap yaxşı hiss edeyim. Böyük finalda özünüzü görürsünüz yəni. İnşallah. Uğurlar sizə. Təşəkkürlər. Biz artıq yavaş-yavaş böyük finala yaxınlaşırıq. Çünki gələn həftədən etibarən bizdə başlayır 3-də 1 finallar və böyük finalda məhz bir tələbə 5000 manat pul mükafatını qazanacaq. Bugünü isə sonuncu seçim oyununu buradaca yekunlaşdırırıq. Gələn həftədən 3-də 1 finalda görüşmək diləyilə. Vurğulamaq istəyirəm ki, bizim 61 oyununun təşəbbüskarı və dəstəkçisi Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyidir. Hələlik növbəti həftə görüşəcəyik.